English Global Product Promotion 6 Forum. We welcome you to EDP Forum titled Keep Calm, You Learn English. I am Tuglia as the EGP and as the EMP and EGP alumni. I started school at number 108 and currently I am studying at ADA University. I am Jaleva, as an EMP and EGP alumni. I study at school 108. Before starting our ceremony, let's sing our national anthem. Thank you very much to Bu and Jale. Mənim ingilis dilim onların ingilis dili ilə qədər yaxşı deyil. Ona görə izninizlə mən Azərbaycanca danışım. Onların yanında ingilis dilində danışmağa cürət eləmirəm. Çünki topunu bilirsiniz də, Azərbaycanda ən bək gedən akademiyanın tələbəsi də, Azərbaycan Diplomat Akademiyasının tələbəsi də ən yüksək balla qəbul olunubdur. Biz Tubu ilə fəxr edirik. Jale də Jale də az qalıb, yəni Jale də o yoldadır və sizlərin hamınız, biz, hamısı biz əminik ki, o yoldadır. Hamınızı salamlayıram, hər vaxtınız xeyir olsun, əziz, hörmətli Gülşah xanım, çox hörmətli Ərdən bəy və çox əziz bizə illərlə əməkdaşlıq elədiyiniz dostumuz Narınç xanım, dəyərli həmkarlarım və gözəl balalarımız. Xoş gəlmiş səfalar gətirmişsiniz bu gözəl məkana, Bakıda sizi Və bu zalda, universitet zalında alqışlamaqdan, yəni görməkdən çox şadır. Çox danışmayacaq, bilirsiniz, normalda çox danışmayacaq, onu da biraz az danışacaq. Canlar, bugün önümüzdə böyük bir gün var. Biz bu British Council-un məhsulu olan ingilis dili onlayn layihələri vasitəsilə biz artıq bir xeyli yol keçmişik. Biz əvvəlcə müəllimlərdən başladıq, özümüzdən başladıq ki, bu layihə ilə yaxşı tanış olaq ki, English learn, teach, learn English, teach English, learn kids. Bu saytlar nədir axı? Biz bundan özümüz nə öyrənə bilək ki, sizə də öyrədək. Çünki Azətanın bilirsiniz, şüarlarından biri daha yaxşı öyrənək ki, daha yaxşı öyrənəkdir. Daha yaxşı öyrəndik ki, artıq 2 ildi biz şagirdləri bu layihəyə cəlb edirik. Biz bu çıxansıla Bu layihəni bizə etibar elədiyi üçün uzun illik dostluğumuz var British Council-a, təbii ki. Amma bu önəmli layihəni 2008-ci ildən bizə etibar elədiyi üçün çox-çox təşəkkür edirik. Çalışmışıq ki, yəni Azərbaycanda imkan daxilində daha çox rayonları əhatə edək. Çünki hər bir kəsin ehtiyacı var ki, daha yaxşı öyrənsin, daha yaxşı inkişaf eləsin.
Bu zamana kadar bizim güzel kızlarımız məlumat verdi. Mən onları təkrarlamak istemiyorum Azərbaycan dilinde. Yine büyük əhatiyyini, yani Azərbaycanın ne boyda əhatiyyini bu layihə. Xəritəni karşınıza koysanız, bir tek Naxçıvan istisna olmaqla, orada da biraz geliş-geliş bilirsiniz, hava yolu inandı, o biraz daha baha başa gəlir bizler için. Ona göre Naxçıvanı hərəkə əhatə edemek imkanımız olmayıb. Azərbaycanın şimallı, şərqli, cənublu qərbində hər tərəfini əhatə edemek imkanımız olub. Bugün bu zal elə özü bunu göstərir ki, Azərbaycanın burada şimalı da var, şərqi də var, cənubu da var, qərbi də var. Uşaqlar, bu üfüklər sizin için, sizin yaşlılandı biz heç internet nədir, nə bilin, mobil telefon nədir, heç yoxumuza da girməz. Amma sizin için elə üfüklər açılır ki, siz özünüz o açılan qapılardan gərək birinci növbədə özünüz yaxşı istifadə eləməyə bacarasınız. Bugün hamınızın, şükür Allah, mobil telefonunuz var. O mobil telefonları təbii ki, fərdi, şəxsi dostlaşma, nə bilim, yazışma falan üçün istifadə etdiyiniz zaman da daha çox çalışın ki, bilik üçün. Çünki getdikcə 21-ci əsrdə bir əsrdir ki, orada bilik yarışması, bacarıq yarışması, bilikdə də daha çox bacarıq yarışması bir əsrdir və siz əgər bu əsrdə güclü olmaq istəyirsinizsə, rəqabətə davam gətirmək istəyirsinizsə, uşaqlar, gecə gündüz oxumaq, və bizim müqəddəs kitabımızda da birinci kəlmə oxudur və biz ömür boyu oxumağı yəni dəyər verən bir xalq olmuş. Ona görə də oxuyun. Bugün sizi burada sınaq meydanı da gözləyir. Yəni sizlər burada bir növ ilk bəlkə də addımınızı atacaqsınız ki, ingilis dilində səhnəcik göstərəcəksiniz. Mən o cəsarəti özündə tapıb o səhnəcikdə iştirak etmək yəni həvəsi göstərən, istəyi göstərən şagirdlərimizi də ürəkdən almışdıram. Çünki bu böyük bir cəsarətdir ki, başqa rayondan gələsən Bakıda, universitet səhnəsində, mütəxəssislərin qarşısında, ingilis dilində səhnəcik göstərəsən, həqiqətən də bu böyük bir mərifətdir, bacarıqdır. Uşaqlar, başlanğıcdan sizə deyim ki, bu bir yarışdır. Əgər siz bu yarışda iştirak edirsinizsə artıq, siz özünüzü qalib hesab edə bilərsiniz. Azərbaycanda görün nə qədər rayon var, nə qədər şagird var. Siz artıq o şagirdlərin içərisindən seçilmişsiniz. Amma sadəcə hər yarışda olduğu kimi bizim yarışımızın da kriteriyaları var və o meyarları bizim müəllimlərimizə əvvəlcədən göndərmişik ki, sizi ona uyğun hazırlaşdırsınlar. Və biz əminik ki, əgər siz burada, tutaq ki, bizim 3 qalibimiz olacaq, 1-ci yerin qalibi rayon, 2-ci yerin qalibi və 3-cü yerin qalibi rayonlar olacaq. Siz əgər bu qaliblər sırasında olmasanız da, özünüzü yenə də qalib bilin ki, siz bu səhnədə səhnəcik göstərəcəksiniz, bacarınızı, məharətinizi həm də ingilis dilində nümayiş elətdirəcəksiniz. Ona görə biz sizin hər birinizdə qürur duyuruq, sizin hər biriniz bizim üçün çox-çox dəyərlidir və fürsətdən istifadə edərək bu universitetin bizə hər zaman yaratdığı bu gözəl şəraitlərə görə 6-cı gündə universitet bu gözəl zalı bizim ixtiyarımıza verib çox-çox təşəkkür edirik və mən ümid eləyirəm, mən əminəm ki, sizin aranızda bu gözəl universitetdə təhsil alanlar da olacaq. Yəni, və bir gün qürurla deyəcəksiniz ki, mən hələ bu universitetdə oxumazdan əvvəl mən bu səhnədə addımlarımı atmışam. Bir daha hər birinizə uğurlar arzulayıram və sonda, son olaraq bildirmək istəyirəm ki, sonda bizim iştirakçılarımıza, yəni bütün iştirakçılarımıza sertifikatlar olacaq, yəni sertifikatlarınız veriləcək və s. Yəni, heç bir şeydən çəkinməyin, qorxmayın, bu sizin ilk addımınız ola bilər, bəlkə biraz haradasa ilk dəfədə həyəcan ola bilər, amma onların hamısı təbiidir, bana bu boydadan burada durmuşam, sizin önünüzdə həyəcanlaram. Yəni, həyəcan insanın bir atributudur, yəni o, onu normal bir şeydir. Ona görə heç nədən çəkinməyin, heç nədən narahat olmayan səhvsiz yer üzündə kimsə yoxdur. Hamının irili xırdalı səhvi var. Əgər siz bu səhnədə bugün səhv addımlar ataraq başlayırsınızsa, yəni xırdalı söhbət ondan gedir. Ki, mən əminəm ki, gedəcəksiniz, öz səhvlərinizə baxıb daha inkişaf elətdirəcəksiniz. Məsələn, deyək, atıram bir misal ki, deyək ki, İsmailı birinci yerə çıxıbdır. Gedir, mən əminəm ki, deməyəcəksiniz, ayda İsmailı niyə birinci yerə çıxıb? Deyəcəksiniz, ay nə yaxşı, İsmailı birinci yerə çıxdı. Mən də komandamı gələcəkdə başqa tədbirlərdə elə təmsil edəcəm ki, mən bizim rayonda və yaxud da ki, mən özüm də birinci yerə çıxım. Bu əzimdən yaşayaq. Bir-birimizin həsədini, paxıllığını çəkmək deyil, bir-birimizi sevincinə şərik olmaq, uğuruna şərik olmaq və bu yolda da özümüzün uğuruna uğur qatmaq. Bir daha hamınızı salamlayıram, bir daha hamınıza uğurlar diləyirəm və inşallah sonda biz yaxşı sonluqla görüşərik. Thank you very much, Lexana Hanna.
And honor a member of AZETA, Dr. Adam Söremez, to hear his blessing. Please. Hepinizi saygıyla selamlıyorum arkadaşlar. Ama inan benim için çok büyük sürpriz oldu karşınıza çıkmak. Hiçbir hazırlığım yok size ne söyleyeceğime dair. Ben sadece sizlerle birlikte olmaktan çok büyük gurur duyuyorum arkadaşlar. Gerçekten sizler vatanını seven insan dünyayı da sever arkadaşlar. İçinde vatan sevgisi olmayan insanda dünya sevgisi olmaz. Dolayısıyla sizler vatanınızı seven, dolayısıyla dünyayı, herkesi, bütün insanları seven insanlarsınız. Ve sizleri yetiştirme gayretinde olan muallimlerinizi de ben saygıyla selamlıyorum. Büyük emeklerle sizler için çalışıyorlar, emek veriyorlar. Buraya kadar geldiniz. Burada kaybetme diye bir şey yok. Sevgili arkadaşlarım, burada kaybetme olmayacak. Burada hepiniz kazanansınız, hepiniz kazandınız, bence hepiniz, ama bir sıralama vardır, o ayrı bir konu. Bir sıralama var, belli bir zamana göre bir kriter var, o kriter de geçmiştir. Ama buraya kadar gelebildiğinize göre hepiniz benim gözümde kazanmışsınız, hepiniz birincisiniz. Ama elbette ki onun bir şeyi olacaktır, yani kriteri biraz daha yukarıda tutan vardır, aşağıda tutan vardır, o ayrı bir konu. Ama bugün Azerbaycan'ın önemli bir üniversitesinde, Sayın Başkan'ın söylediği gibi, önemli bir üniversitesinde, önemli bir salonunda buraya kadar gelebilmek çok çok büyük bir şeydir. Ve bunu unutmayın, belki 20 yıl, belki 30 yıl sonra hatıralarınızın içerisinde, anılarınızın içerisinde en güzel yerlerden birisini bugün kaplayacaktır. Ve mutlaka çocuklarınıza, nevelerinize kadar anlatacağınız önemli bir gündür. Yani biz 1 Kasım diyoruz. 1 Kasım 2014. Bugün sizin için çok önemlidir. Beni de aranıza kattığınız için ben her birinize minnettarım. Çok teşekkür ediyorum. Hepinizi saygı ve sevgiyle selamlıyorum. Başarılar diliyorum hepinize. Teşekkür ederim. Thank you from British Council EAT Program Manager for your blessing. Əziz uşaqlar, ümumiyyətlə uşaqlar olan məclisdə nə qədər pozitiv enerji gəlir insandan bu iş günü olmayan, bizim istirahat elədiyimiz gündə. Doğrudan da mən çox şardam ki, mən evdə oturub dincəlmədim, amma gəldim sizin bu müsbət avranı burada qapıdan girən kimi hiss edirəm uşaqlar. Çox sağ olun. Yaxşı ki, bu qədər əziyyət çəkmişsiniz. Bu 10 dənə rayondur, adlarını bilmirəm, müxtəlif yerlərində Rəqsanlar xanım dedi. Çox şadam ki, Azərbaycanın müxtəlif yerlərindən olan uşaqlar, imkan var ki, biz bura gələk və burada öz bacarımızı göstərək. Mən doktorun, profesorun da sözünə qoşuluram ki, siz artıq 10 məktəb, 10 rayon qalibsiniz burada, hamınız qalibsiniz. Yerlərin heç fərqi yoxdur. Əsas odur ki, siz bura dəvət olunursunuz, burada iştirak edirsiniz və ümid edirəm ki, maraqlı burada sizin təqdimatlarınız olacaq. Gördüm, artıq səhnələrin arxasında da 1-2 dənə həməsi hazırlamışsınız. Hamınızı uğurlar arzulayıram. And now, I would like to invite you, Nana Kamenbekyela, to her with her blessings, please. Sabunçu rayonu 108 növrəli məktəbin rəhbərliyi sizi məktəb adından salamlayır. Sizə xoş gəldin deyirəm və yığıncağımıza uğurlar deyirəm. Bugün çox sevindirici haldır ki, mən də sizin bu möhtəşəm yığıncağınızda iştirak edirəm. Və çox sevindirəm ki, qlobal dediyimiz ingilis dilinin işığına yarışmışıq. Mən Azərbaycan işindən danışmaq istəyirəm. Mən hər gün onları məktəbdə görürəm, amma bugünkü qədər sevincli, bugünkü qədər məğrur görməmişdim onları. Mən Azərbaycan təşəkkür edirəm ona görə ki, bugün mənim sağımda və solumda dayanan mənim sevimli şagirdlərim, iki bacılar Azərbaycanın asas dinlə lisek məhsullarıdır. Və çox sevinirəm ki, diplomatik akademiyada oxuyan Tudu
Aziyet Hanım'ın getirmesidir. Her şeye göre sağ olsun Aziyet Hanım. Teşekkür ederim. So who? My lord, the king your father.
The king, my father? Tonight, I want to get the all day watch. I think I like your father on the spot, the executive. Come up here. I will watch tonight. Perchance to awoke again. My father's spirit in arms. All is not well. What are we now? I think we are off to bed. Shana, you made the great Hamlet. Really? Yes, I did it!
Doctor, I some of you is speaking, and the answer is not very important to me. Let me tell you, his work is digging, making a hole. And he's digging, my work is watering. And I am watering. But the third person who has to push into the hole is absent, but we don't care. Into the hole is absent, but we don't care. We have to make our living. Don't. I am sure that there is a good thing, and if you are sure that your answers will result in nothing. Likes this, you are better able to do so. What's in a name? That which you call a rose for an answer name. What's not a sweet? How I get my name. My name is Enemy. How did you get here? Why have you come, Romeo? What could happen if you met with my relatives? They could never. You killed my brother Tibante. I wish they couldn't see you. They will take you and cut out in little stars. Hell is empty and all the demons are here. Let them catch me and kill me. No, no, no! Don't run away! Often is such a sorrow that I shall say good night till tomorrow. Parting is such a sorrow that I shall say good night till tomorrow. Okay, Steven, it will be great if you share your experience with our new camera. You know, before joining VGP, I had a problem with listening because I didn't have any resources and information to improve my listening skills at home and school. And I struggled with vocabulary, but through a legend of games such as word association, word shape, vocabulary exercise and so on, I learned a lot of new different and same meanings. It's real cool here. No, it's hot here. Not here. I mean, it's a great and it's a big class. Some words have interesting meanings and pronunciation. You can lose it here. I always hate the grammar, but at EGP class, we learn the rules. So basic power of my dynasty. You can't miss it. Oh boy, it's bigger than it ever seems. I don't see you. Okay, I thought you are
Where are you traveling today? London. Thank you. I just need this one. That's my problem. I have been looking for this. Okay. I need the passport. Yeah. It will be fine. It is too big. But all my books are in here. How many books? 5 or 6. Well, I haven't decided what to read yet. Can we both have window seats? You both have window seats? If we sit window seat, we can sit together. Can I have an AC seat, please? Yes, I can give it. Yes, I can give window seat and AC seat. Thank you very much. How bags on the ticket? 1, 2. I am sorry. I am afraid that's too big for hand glass. But the bags on the bed are here. Sorry. Here can you put? This is yours. Just take one, give me your bag. Thank you.